Bugün ambasador otelində Vətəndaş və İnkişaf Partiyasının iclası keçirilib. İclas Azərbaycan himninin oxunması ilə başlanıb. İclasda ilk çıxış edən Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev iclas iştirakçılarını salamlayıb və ölkədə baş verənlərdən danışıb. Ölkənin siyasi-iqtisadi gündəminə toxunan Əli Əliyev bildirib ki, ölkədə oliqarx məmurların yaratdığı inhisarçılığın nəticəsində insanların sosial rifahı günü-gündən pisləşir. O, ölkədə yeni siyasi mərhələnin başlandığını bildirərək, hakimiyyəti bu yeni mərhələdə cəmiyyətlə səmimi olmağı dəvət edib. O, əlavə edib ki, hakimiyyət özünü dəyişdirib yeni keyfiyyətlə ortaya çıxa biləcəksə, islah oluna biləcəksə, onda ölkədə bəlkə də onların da iştirakı ilə yeni siyasi mərhələ davam edəcək. Yox, əgər əvvəlki qaydada tayfa bazlıq və bir komandanın ölkənin sərvətlərinin talaması davam edəcəksə, onda hakimiyyət dəyişməsi mütləqdir. Əli Əliyev müxalifətin ünvanına tez-tez səsləndirilən müxalifət təkliflər irəli sürməyi bacarmır fikrinə də toxunaraq bildirib ki, artıq ölkə başçısına müraciət edərək partiya tərəfindən hazırlanmış təkliflər paketini təqdim ediblər və bununla bağlı cavab gözləyirlər. Partiya sədri əlavə edib ki, hakimiyyət daxilində olanlar bilməlidirlər ki, Azərbaycan müxalifəti dövlətin düşməni deyil. Prezidentə o vaxtı qərar verdim yazmağa ki, onun ətrafındakılar durmadan deyirdilər ki, Azərbaycan müxalifətinin təkliflər vermək imkanı yoxdur, potensialı yoxdur, istəkləri yoxdur. 23-də, 24-də poçt vasitəsində məktub göndərmişəm və təklif eləmişəm ki, mən sizə özümüzün dünya görüşümüz, iqtisadi dünya görüşümüzü təklif edə bilərəm. Bizim mütəxəssislərin hazırladığı, bax bu cədvəllər də o cümlədən, Azərbaycan iqtisadiyyatının analizini sizə təqdim edə bilərəm. Təkliflərimizi verə bilərik, struktur islahatları ilə bağlı, Azərbaycanda prioritet iqtisadiyyat sahələrinin inkişaf etdirilməsi yolları ilə bağlı, inkişaf etdirilməsi üçün mənbələrin siyasi ilə bağlı, mütəxəssislərin vəziyyəti ilə bağlı, Azərbaycan iqtisadiyyatının müxtəlif onun sahələrinin, xüsusən sənayenin, qara metallurgiya hissəsinin, əlvan metallurgiyanın, kənd təsərrüfatının, turizmin inkişafı ilə bağlı konkret təkliflərlə çıxış edə bilərik. Deyirlər, müxalifətdən təklif yoxdur. Səs gəlmir. Nə ola bilər prezidentin başı qalışıldı, amma mən məktubuma cavab gözləyirəm. Bir ayın tamamında mən mətbuata bu məsələ ilə bağlı çıxış edib sözümü deyəcəm. Qoy bu hakimiyyətin içində olan adamlar bilsinlər ki, Azərbaycan müxalifəti bu dövlətin düşməni deyil. Son illər Azərbaycan iqtisadiyyatında baş verənlərə toxunan Əli Əliyev idxal və ixrac prosesində neft sektorunda baş verən qanunsuzluqlara toxunaraq yeni Azərbaycan partiyasının idarəçiliyini sərt tənqid edib. Azərbaycan pullarının bir hissəsi daşınmaz əmlakda saxlanılır. Tokyoda, Parisdə, Moskvada, New Yorkda, dünyanın aparıcı şəhərlərində, paytaxtlarında. Ötən il bilirsiniz nə qədər pul qazanıblar o boyda əmlakdan? 2 milyarda yaxın vəsait əmlakı yatızdırılan. 10 milyon dollar qazanılmıyor. İndi biz bu günləri yanacağı gelib kənardan alıb gətiririk Azərbaycana. Bu da yenə Azərbaycan partiyasının Azərbaycana verdikləri. Nəfər biz bunlarla müxaliflik eləmiyik? Bəlkə bunlara şərik olaq. Bunlara müxalif olmaq bu cinayətlərə şərik olmadı mıydı? Biz cinayətə şərik ola bilməliyik. Ötən il Azərbaycana 300 milyon dollara yaxın qara mal ət və ət məhsulları gətirilib. 300 milyon dollara yaxın vəsait xərcləmişik buna. Bilirsiniz də o qara malın bir hissəsi Gürcüstan üzərindən Ermənistandan gətirilir. Kim bizə garantiya verir ki, o heyvanlar bura keçirilməyəndə onlara dərman vurulmur? Yeni dəyişdirilmiş biz ət yemirik, ət məhsulları qəbul etmirik. Ölkənin iqtisadiyyatının elə qurulması lazımdır ki, ölkədən kənara dollar axmasın. Bizim ixracatımızdan nefti çıxarıqsa, yerdə qalan ixracatda 19 milyard ixracat potensialımız var ötən ilin yekunlarına görə. O ixracatdan neftin payı 17 milyard yarımdır. Milyard yarım cəmi biz başqa məhsullar ixrac edirik. Əli Əliyev 19 oktyabr mitinginə də toxunaraq polisin onu 5 saat polis bölməsində saxladığını bildirib və bu tip qanunsuz hərəkətlərə son qoyulmasını tələb edib. Bizə polisdən adam göndərirlər, nə bilim, başqa-başqa işlərlə məşğul olurlar. Bilməlidirlər ki, bizim yolumuz qanun yolu deyil, bizim yolumuz hüquq yolu deyil, biz bu yoldan çıxan deyilik və bizim istəklərimiz ondan ibarətdir ki,
ölkədə normal siyasi münasibətlər formalaşsın. Daha sonra gündəlikdə olan məsələlər, ölkədə yaranan ictimai-siyasi vəziyyət, 2019-cu il bələdiyyə seçkiləri, təşkilatı və cari məsələlər ətrafında müzakirələr aparılıb. Partiyanın mərkəzi aparatının yenidən təşkili və siyasi mərhələnin tələblərinə uyğunlaşdırılması və siyasi şuranın tərkibi səsə qoyulub. İclasda həmçinin partiyanın siyasi şurasının dünyasını dəyişmiş 2 üzvünün yerinə təyinatlar olub. Partiyaya yeni üzv olunmuş şəxslərə yeni dizaynda partiya vəsiqələri təqdim olunub və partiya üzvləri fikir və təklifləri dinlənilib. Sonda partiyanın sədri Əli Əliyev çıxış edərək yeni siyasi mərhələdə partiya üzvlərinin daha da fəal olmasını, həmçinin sosial şəbəkələrdə partiya üzvlərinin daha da aktiv olmasını xahiş edib. Əli Əliyev partiyada gənclər və qadınlar komitələrinin yaradılacağı və bir çox yeniliklərin olacağının da anonsunu verib. Bugün Vətəndaş və İnkişaf Partiyasının məclisin toplantısı idi. Toplantı açıq xarakterli idi. Partiya fəallarında ictimaiyyət nümayəndələri üçün də açıq idi, mətbuat üçün də açıq idi. Çox vacib siyasi dönəmə qədəm qoymuşuq ölkə olaraq. Mən hesab edirəm ki, bu mərhələdə hətta partiya daxili tədbirlər ictimai və ölkə miqyası mahiyyət daşıyır. Bu tədbirdə bir sıra siyasi mövzuda işlərimiz var idi, təşkilatı mövzuda işlərimiz var idi. Qarşıda bələdiyyə seçkiləri gəlir, bələdiyyə seçkilərinin rəsmi partiyanın qurultaylarası dövrdə ailə qurumu olan məclis səviyyəsində qərar verilməlidir. Siyasi şuranın tərkibi dəyişməli idi. Yeni aparatın formalaşması üçün struktur islahatlarına getməyimiz və aparatın gücləndirilməsi qərarlarımız lazım idi. Onların hamısını aldıq, qarşımıza qoyduğumuz vəzifələri icra etdik, rayonlardan gəlmiş struktur rəhbərlərimizə tapşırıqlar verildi. Mən hesab edirəm ki, məclis qarşısına qoyduğu vəzifələrə nail ola bildi. İndiki vəziyyətdə ölkənin ümumilikdə ictimai siyasi durumuna qiymət vermək lazımdır. Qiymət məruzədə verildi, məclis qənaət bəxşəsi hesab etdi və düşünürəm ki, bu növbəti mərhələdə fəaliyyətimiz üçün bugün aldığımız qərarlar ciddi vəsilə olacaq və başlanğıc nöqtəsi kimi çıxış eləyə biləcək.